O, İstanbul'a xoş gəlmişsiniz əzizim. Hoş gününüz olsun. Sən get. Etiraf etməliyəm ki, mən də Cidonun böyük pərəstişkarıyam. Çox şadam. Sağ ol. Buyurun, qəhvə. Axır ki, sizinlə tanış oldum. Siz de güləşçisiniz? Ha, yox, mən öz sahəmdə. Biznesə güləşirəm. O da pis değil. Çox gözəl. Deməli, bizim söhbətimiz baş tutacaq. Hansı məbləğ sizi razı sala bilər? Məni satın almaq istəyirsiniz? Əgər doğrusunu bilmək istəyirsə, bəli. Əzizim, sabah finalda görüşəcəyiniz o idmançı mənim adamımdır. O isə firmamı reklam eləyir. Onun məğlubiyyəti başa düşürsünüz də? Mənə hər şey aydın oldu. Deməli, razılığa gəldik. Xeyr, səhviniz var. Niyə? Çünki mən burada xalqımı təmsil eləyirəm. Hı. Ona görə də udacam. Sənin varlanmağının xeyirdən başqa xalqına nə ziyanı var ki, hə? Elə şeylər var ki, o satılmır. Hər şey satılır. Hər şey də alınır bu dünyada mənim əzizim. Qadın da, vətən də, torpaq da, vicdan da, namus da. Sən də cavansan, yaxşı-yaxşı fikirləş. Mən idmançıyam. Təklifiniz mənim üçün ölümə bərabərdir.